Qısa fasilədən sonra biz yenidən sizinləyik və davam edirik. Buraxılış imtahanları davam edir. Növbəti imtahan 29-30 iyul tarixində keçiriləcək. Abituriyentlər artıq imtahana buraxılış vərəqəsi və imtahan iştirakçısının sağlamlığı haqqında bəyannaməni çap edə bilərlər. Ümumiyyətlə, imtahana lazımi sənədlərlə gəlmək vacibdir. Həmçinin karantinlə əlaqədar bir sıra yeni qaydalar da var. Bütün bunlara əməl etsəz, imtahana buraxılmayacaqsınız. İmtahan iştirakçıları şəxsiyyəti təsdiq eləyən sənəd və imtahana buraxılış vərəqəsi ilə yanaşı, mütləq sağlamlıq haqqında bəyannaməni də çap edib özləri ilə götürməlidirlər. Sənəd Dövlət İmtahan Mərkəzinin saytında çap olunur və abituriyentin özü tərəfindən imzalanır. İmtahanlar Respublikanın 20 şəhər və rayonunda təşkil olunacaq. Saat 11:00-da başlayır. İmtahanların başlanmasına 15 dəqiqə qalmış, yəni 10:45-də buraxılış rejimi başa çatır və bundan sonra gələn iştirakçılar imtahan binasına buraxılmır. Bütün imtahan iştirakçıları tibbi maska ilə imtahana gəlməli və ondan düzgün istifadə etməlidirlər. Xatırladaq ki, kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədi ilə imtahan iştirakçıları üçün imtahan binasına müxtəlif daxil olma vaxtları müəyyən edilib və imtahan iştirakçılarının buraxılış vərəqəsində həmin vaxt göstərilib. Ona görə də imtahan binasına qeyd olunan vaxta gəlmək lazımdır. Qeyd edək ki, imtahan keçiriləcəyi tarixlərdə sərtləşdirilmiş karantin rejimi tətbiq olunan bölgələrdəki imtahan iştirakçıları haqqında məlumat bazası aidiyyatı qurumlara təqdim edilib. Bundan başqa imtahan iştirakçılarının və ehtiyac olarsa onları müşahidə edən bir nəfərin imtahan binasına girişinə icazə verilir. Bu zaman imtahana buraxılış vərəqəsi ilə bir yerdə şagirdi müşahidə edəcək bir nəfər üçün arayış da çap edilməlidir. Arayış imtahan iştirakçısı tərəfindən doldurulmalı və imzası ilə təsdiqlənməlidir. Abituriyentin iştirakı olmadan arayış hüquqi qüvvəsini itirir. Unutmayın ki, abituriyenti birdən artıq şəxs müşahidə edə bilməz. İmtahan keçirilən şəhər və rayonlarda ümumilikdə 135 imtahan binası, 2131 imtahan zalı ayrılıbdır. İmtahanların idarə olunmasına 135 ümumi imtahan rəhbəri, 362 imtahan rəhbəri və 2900-ə yaxın nəzarətçi müəllim ayrılıbdır. Ayın 29-unda və 30-unda keçiriləcək imtahanlarda müxtəlif təyinatlı məktəblərdə, internat məktəblərində, xüsusi axşam qiyabi orta məktəblərdə, eşitmə pozulmaları və danışma əngəlli şagirdlər üçün xüsusi məktəblərdə, cəza çəkmə müəssisələrində yerləşən məktəblərdə, ingilis və ya fransız dilli məktəblərdə təhsil alan şagirdlər üçün də imtahanlar keçiriləcəkdir. İmtahanlarda fiziki məhdudiyyətli 134 şagird iştirak edəcəkdir. Bu şagirdlərin rahat şəkildə imtahan verməsi üçün imtahan binalarında xüsusi zallar ayrılıbdır. Gözdən əlillər üçün fərdi nəzarətçilər, eşitmə əngəlli şagirdlər üçün isə surda pedaqoqlar təyin edilibdir. Bundan əlavə, imtahandan 2 gün əvvəl pandemiya şəraitinin tədbirlərinə uyğun olaraq imtahan binalarında bir sıra profilaktik tədbirlər, binanın və otaqların dezinfeksiyası, hər bir otağa düşən iştirakçı sayının sosial məsafə prinsipinə uyğun şəkildə tənzimlənməsi, imtahan heyətinin müvafiq qoruyucu vasitələrlə təmin olunması həyata keçirilir. Yetər Kərimli, ATV Səhər.